Dünyanın ən nüfuzlu informasiya agentliklərindən biri olan Reuters Gəncə hadisələri haqqında geniş məqalə yazıb. Reuters bildirib ki, neft istehsal edən və sərt idarəçilik altında olan Azərbaycanın ikinci şəhəri Gəncədə icra başçısına qarşı baş verən sui-qəsd cəhdi və etirazlar hakim elitaya xəbərdarlıqdır. Polis 3 iyulda ölkənin şimal qəlbində yerləşən Gəncə şəhərinin icra başçısı Elmar Vəliyevə icra hakimiyyətinin binası qarşısında atəş açaraq onu yaralayan yerli bir şəxsi həbs edib. Daxili İşlər Nazirliyi şübhəli şəxs Yunis Səfərovun Suriyada təlim keçmiş və Azərbaycanda İslam dövləti qurmaq istəyən hərbi qruplaşma üzvü olduğunu açıqladı. Lakin məlumatlar üçün heç bir mənbə göstərilmədi. Bəzi Gəncə sakinləri bu açıqlamanı qəbul etmirlər. Onların versiyasına görə Səfərov qisas alıb, çünki o Vəliyevin sakinləri və onların dini baxışlarını təhqir etdiyini görüb. Səfərovun həbs olunduqdan sonra işgəncə görməsi 10 iyulda etirazlara səbəb oldu və bu etirazlarda 2 polis məmuru bıçaqlanaraq öldürüldü deyə agentlik öz məqaləsində bildirib.